Allah-u Teala aziz kardeşlerim, El-Hac suresinin 1. ve 2. ayetinde buyurur. Ya eyyuhen nasu ittaqu rabbakum inne zelzeletes sa'ati şey'un azim. يَوْمَ تَرَوْنَهَا تَذْهَلُ كُلُّ مُرْضِعَةٍ أَمَّا أَرْضَعَتْ وَتَضَعُ كُلُّ ذَاتِ حَمْلٍ حَمْلَهَا وَتَرَى النَّاسَ سُكَارَى وَمَا هُمْ بِسُكَارَى وَلَكِنَّ عَذَابَ اللّٰهِ شَد۪يدٌ Ey insanlar, Rabbinizden korkun. Hakikaten o saatin sarsıntısı, dehşeti bir şey olacaktır. O gün göreceksiniz, her bir emzikli körpesi olan kadın öz emizdirdiği uşağı unutacaktır. Uşağı atacaktır aziz kardeşlerim. Unutacaktır. Her bir hamile kadın betnindeki uşağı salacaktır. İnsanları serhoş göreceksen. Elə bil ki insanlar serhoşdur. Sağa sola sekecekler. İleri arkaya sekecekler. Yıxılıp kalkacaklar o günün dehşetinden, sarsıntısından. İnsanları serhoş göreceksen. Halbuki onlar serhoş olmayacaklar. Allah'ın əzabı hədsiz şiddətlidir. Görün mənim əziz qardaşlarım, qiyamət günü Allah-u Teala nələrdən bizə xəbər verir ki, hətta o gün üçün əziz qardaşlarım və möhtərəm bacılarım hazırlayacaq. Ki o gün gəlməzdən qabaq, o gün üçün hazırlayacaq. Və görək, bilək ki, qarşımızda belə bir gün var. Əziz qardaşlarım və möhtərəm bacılarım, belə bir gündə, bu cür dəhşətli bir gündə, insanların halının bu vəziyyətə gələcəyi bir gündə, hansı ki Allah-u Teala buyurur, يَوْمَنْ يَجْعَلُ الْوِلْدَانَ شِيبًا O gün körpə uşaqlar, balaca körpə uşaqların saçı məhşər meydanında qorxudan dümmaq appaq ağaracaq. Gəlin görək, möhtərəm qardaşlar. Həmin günü Peyğəmbər sallallahu aleyhi ve sellem ümmətini unutacaq mı? O gün Peyğəmbər sallallahu aleyhi ve sellem ümmətini tərk edəcək mi? Yoxsa o dəhşətli gündə Peyğəmbər sallallahu aleyhi ve sellem ümmətinin sağ tərəfindən duracaq. Gəlin möhtərəm qardaşlar, inandığımız Peyğəmbər sallallahu aleyhi ve sellemin ahirətdə ümmətinə olan mövqeyinə baxaq. Qiyamət günün dəhşəti möhtərəm qardaşlar, hər kəsi sarsındıracaq, hətta Peyğəmbərləri belə, hətta şəhidləri belə. Hətta sıddıqları belə, hər kəs o gün qorxacaq, əziz qardaşlar. Hər kəs özü haqqında düşünəcək. Kimisə kimsə maraqlandırmayacaq. Hətta ən yaxın insan olsa belə. Hətta peyğəmbərlərin öz övladları belə. Hətta peyğəmbərlər belə öz analarından düşünməyəcək. Heç kəs möhtərəm qardaşlar, hər kəs özü maraqlandıracaq. Görəsən, əməl dəftəri sağ tərəfindən mi veriləcək, yoxsa sol tərəfindən mi? Görəsən, cənnətə mi daxil olacaq, görəsən, cəhənnəmə mi? Görəsən, üzü gülənlərdən mi olacaq, yoxsa ağlayanlardan mı? Görəsən, taxtlar üzündə oturanlardan mı olacaq, yoxsa üzü üstündə? Məhşər meydanına sürülənlərdən mi olacaq? Hər kəs bu maraqlandıracaq, əziz qardaşlar. Hətta peyğəmbərləri belə. Əziz qardaşlarım, qiyamət günü məhşər meydanında günəş insanların başına qədər, bir mil miqdarına qədər yaxınlaşdıracaq. Yaxın olacaq və insanlar o gün, o günəşin istisində hamısı tər içində olacaq möhtərəm qardaşlara, insanlar o tərin
səviyyəsi, tərin miqdarı insanların əməllərinə görə olacaq. İnsan o gün nə qədər günahkar olacaqsa, o qədər öz tərinin içində boğulacaq, o qədər öz tərinin içində olacaq. Kiminin o günün dəhşətindən, o günün istisindən, kiminin təri topuğuna qədər olacaq, kiminin dirsəyinə qədər olacaq, kiminin köbəyinə qədər olacaq, kiminin isə qulağının ucuna qədər olacaq, ağzına dolub çıxacaq. O gün, əziz qardaşlar, məhşər meydanında duruş insanların hamısını sarsındıracaq və hamısını yoracaq. Və bütün insanlar, əziz qardaşlar, məhşər meydanında durmaqdan bütün insanlar əzab əziyyət çəkəcək. İxlasla.com saytı tərəfindən təqdim olundu.